YAP sədrinin müavini və eləcə də baş nazirin müavini Əli Əhmədov Facebookda bir çağırış etdi və müxalifətə qarşı YAP fəallarını müxalifətə qarşı hücuma keçməyə çağırdı və İlham Əliyevə öz sədaqətini nümayiş etdirməyə çağırdı. Müxalifət ümumiyyətlə 5-ci kolon adlandırdı. Anti-milli kimi sözlərdən, ünsür kimi ifadələrdən istifadə edərək təhqirə keçdi. Amma biz əlbəttə başa düşürük ki, bu cür müraciətin ələxsədə indi yer alması heç də təsadüfi olmaya bilir. Qonşu Rusiyada baş verən hadisələr fonunda, etirazlar dalğası fonunda, razılaşdırılmamış, həbslərlə müşahidə olunan, amma ciddi vətəndaş fəallığı fonunda. Sizcə bu hadisələrin, etirazların Azərbaycana təsiri nədən ibarət ola bilər və nəyə görə Əliyev hakimiyyəti bununla bağlı həyəcanlıdır? Sevinç xanım, əlbəttə ki, Rusiyada baş verənlər Azərbaycan hakimiyyətini narahat edir. Çünki bütün bu regiondakı avtoritar rejimlərin hamısının canı, divin canı Şuşədə olan kimi Moskvadadır və Rusiyanı öz arxaları sarılırlar. Amma indi görəndə ki, artıq Rusiya rəhbərliyinin o qorxulu röyası vardı ki, Qızıl Meydan günün birində Maydan hərəkatının mərkəzinə çevrilə bilər. Onun simptomları var artıq. Və minlərlə insanların hətta razılıq verilməyəndə də küçələrə çıxması, razılıqla keçirilən mitinglərdə 10 minlərlə insanın iştirak etməsi, Rusiyada yeni gənc nəslin bu prosesə gedərək daha kütləvi şəkildə qoşulması əlbəttə ki, Azərbaycandakı kimi avtoritar rejimləri də narahat edir. Amma açığı Əli Əhmədovun narahatçılığının əsas səbəbi daxildədir. Çünki Əli Əhmədovun müraciətini diqqətlə oxusaz, orada elə səbəbləri göstərib. Hansı səbəblərdən indi Əli Əhmədov ilin günün bu vaxtında müxalifətə qarşı səfərbərliyi elan edir? Niyə görə xüsusi altını cızıram ilin günün bu vaxtı? Bugün paradoksa baxın. Təkcə paradoks deyildi. Bu üz qarasıdır Azərbaycan hökuməti üçün. İşğal olunmuş Xankəndində Paşinyanın miting keçirdiyi. Mitingin də mövzusu nədir? Ümum erməni milli məsələlərdə səfərbərlik, həmrəylik. Bu məqsədlə Ermənistanın baş naziri gəlib Xankəndidə böyük miting keçirdir. Bugün saat 7-də həmin miting oldu. Və həmin bu anlarda Azərbaycan hakimiyyəti, Azərbaycanın daxilində də, Azərbaycanlıların da, dünya miqyasında, heç olmasa Qarabağ mövzusunda həmrəyliyinə nail olmaq əvəzinə, Qarabağla bağlı bizim də səsimizin eşidilməsinə şərait yaratmaq əvəzinə, ümumiyyətlə bu böyük İşğal hərəkatını durdurmaq üçün millətin potensialını səfərbər etmək üçün çağırış etmək əvəzinə görün bu siyasətə təsadüfi gəlmiş adamlar nə işlə məşğuldurlar? Sanki Qarabağda baş verənin, Xankəndində baş verənin, Paşinyanın Xankəndində meydan oxuması bunlara aid deyil. Sanki bunların heç ümumiyyətlə Qarabağa aidiyyəti yoxdur. Bunların bircə dərdi var, oturduqları kürsüləri qoruyub saxlasınlar və həmin o kürsülər indi laxlayıb. Əli Əhmədov bunu çox açıq yazır. Açıq yazır ki, çox güclü müxalifət, çox güclü informasiya resursları yaradıb. Baxın, etiraf. Burada bütövlükdə klassik mənada kütləvi informasiya vasitələrini məhv eləyiblər. Heç bir televiziya, qəzet, sayt, heç bir şey yoxdur. Amma məhz bu internet televiziyalarının, sosial şəbəkələrin hesabına Əli Əhmədovu dilə gətirən səbəblərdən biri budur. Müxalifət güclü təbliğat şəbəkəsi yaradıb. Narahatlar bundan. Müxalifət Azərbaycan hökumətinin cüya xalq üçün gördüyü işləri gözdən sala bilirmiş. Neymiş o xalq üçün görülən işlər? Bizim gözdən saldığımız Azərbaycanlılardan oğurlanıb ofşorlara daşınmış 100 milyarda qədər vəsait. Sən demə biz bundan danışanda Azərbaycan hökumətinin gördüyü işləri gözdən salırmış. Sən demə, biz Azərbaycandakı rejimin hökumətdə qalmaqdan ötürü vətəndaşlarına verdiyi işgəncələrdən danışanda biz Azərbaycan hakimiyyətinin işini qaralamış olurmuş, onun imicini sarsıdırmış. Sən demə, biz Azərbaycanda günü gündən dalana dirənmiş sosial-iqtisadi vəziyyətlə bağlı həqiqətləri açanda İlham Əliyevin rəhbərliyi ilə keçirilən müşavirələrdəki yalanları konkret rəqəmlərlə, faktlarla sübut eləyəndə ölkədə həyata keçirilən siyasətin anti-xalq məzmununu ortaya qoyanda sən demə Azərbaycan hökumətinin işini yerə vurmuş olurmuş biz. Bəs sizin əlinizdə ondan artıq televiziya var. Sizin əlinizdə yüzlərlə qəzet var, radiolar var. Sosial şəbəkələrdə hər gün pullu paylaşımlar edirsiniz bizə qarşı.
Xalq sizə inanmır. Bunu anlamaq lazımdır. Bu bizim qurduğumuz təbliğat şəbəkəsinin gücü deyil. Bu həqiqətin gücüdür, Əli Əhmədov. Həqiqətin gücü. O yalanı nə qədər istəyirsən tirajla. O yalanı nə qədər istəyirsən sponsorlu paylaş. Facebook-dan da paylaş, Instagram-dan da paylaş, YouTube-dan da paylaş. Millət o yalana inanmayacaq. Sizin o gənc nazirlərdən birinin 94% məmnunluqla bağlı açıqlaması gördünüzmü necə böyük bir ironiya dalğası yaratdı Azərbaycan xalqının arasında? Onu biz eləmədik. Millətin verdiyi reaksiyaydı, bunu siz anlamalısınız. Millət bu cür ağır vəziyyətdəykən sizin qalxıb bu şəkildə danışmağınız İlham Əliyev müşavirəni açır, deyir ki, ölkədə iqtisadiyyatın vəziyyəti çox müsbətdir. Açıq-aşkar birinci təlimat verir ki, deməli, sizin danışığınız çox müsbəti əsaslandırmağa xidmət eləməlidir. İkincisi də yaxşı, buna baxan o vətəndaş nə düşünsün? Milyonlarla ölkədə işsiz adam var. Milyonlarla insan var ki, o minimum əmək haqqı və minimum pensiya ilə dolanır. Həmin o minimum əmək haqqını almayan da, heç bir ödənişi olmayan, 117 min ailəni ki, siz ünvanlı sosial yardımdan da məhrum eləmişsiniz, 500 min nəfərə qədər insandır. Bütün bu insanlar baxırlar ekranlardan ki, onlara rəhbərlik edən şəxs, ölkənin rəhbəri, ölkədə çox yaxşı iqtisadi inkişafın olmağından danışır. Necə inansınlar sizə? Onlar öz həyatlarına baxırlar. İndi imkan olsa, mən o real vəziyyətlə bağlı, deməli, o müşavirədə səslənmiş yalanları təkzib edən gerçək rəqəmlərlə mən sübut eləyərəm ki, ölkədəki əsl sosial iqtisadi vəziyyət nədən ibarətdir? Siz yalanları tirajlayırsınız, ona görə millət sizə inanmır. Əli Əhmədov iddia edir ki, ölkədə sabitliyə təhlükə var. İndi mən soruşuram, əziz həmvətənlər, əgər bir ölkədə bir hakim partiya son 26 ildə bütün seçkiləri 80-90%-lə qalib gəlibsə, o ölkədə necə sabitliyə təhlükə ola bilər? Bu, açıq-aşkar onun etirafı deyilmi ki? Əli Əhmədov səviyyəsində etiraf edirlər ki, o seçkilərdə yazdıqları 80-90%-lik qələbə saxtadır. Bunun etirafı deyilmi? Özünüz düşünün. Bax, mən bizim sadə tamaşaçılarımıza müraciət edirəm. Yəni, o mənada ki, təbii ki, bizim tamaşaçılarımızın səviyyəsi kifayət qədər yüksəkdir. Amma hər halda dövlət idarə eləmirlər. İqtidara müxalifətə rəhbərlik eləmirlər. Bir düşünün, məntiq deyilən bir şey var. Bir hakim qüvvənin arxasında millətin 80-90% olsa, o belə təşviş keçirərmi? O mitinglərin qarşısını, bütün dünyanı qarşısını alıb mitinglərə yox deyərmi? O müxalifətə qarşı bu cür represiyalar həyata keçirərmi? O utanmadan işğalçıya qarşı yox, müxalifətə qarşı səfərbərliyi elan eləyərmi? Hər şey göz qabağındadır. Gerçəkdən də qorxu içindədirlər, həyəcan içindədirlər. Bilirlər ki, hakimiyyətləri zorakılığın üzərindədir. Bilirlər ki, hakimiyyətləri xeyli dərəcədə avtoritar Rusiyanın himayəsinə bağlıdır. Azərbaycan xalqının hərəkətə keçməsindən asılıdır. Və Azərbaycan xalqı hərəkətə keçdikcə, bax, sadəcə bu sosial şəbəkələrdəki fəallığı görürlər. Hökumətin əleyhinə olan bu rəyləri görürlər. Müxalifətə verilən bu dəstəyi görürlər. Artıq tarazlıqlarını itirirlər. Bu günlərdə yəqin yadınızda var, mənim xalqımıza müraciətim oldu. Xalq cəbhəsinə üzvlüyə çağırdım. Ölkədə köklü dəyişikliklər naminə, ölkədə hər bir insanın özünü reallaşdıra biləcəyi gələcək naminə, ölkədə gerçəkdən də siyasi, iqtisadi, sosial islahatlar keçirmək naminə, ölkədə qanunun aliliyini təmin etmək naminə millətimizə bir çağırış etdim. Mübarizənin hal-hazırda ön səngərində olan xalq cəbhəsinin sıralarına qoşulmağa, sıralarımızı daha da artırmağa çağırış etdim. Hökuməti həm də bu narahat edib. Görürlər ki, bu qədər baskıya baxmayaraq sıralarımıza vətəndaşlarımız, bu cəsur vətəndaşlarımız ürəklə gəlirlər. Eşq olsun həmin bu qəhrəman insanlara. Mən məcburam etiraf edeyim bunu və buradan həm də xəbərdarlığımı edeyim. İnanın ki, bu da beynəlxalq hesabatlara düşəcək. Gedib qapı-qapı, çayxanalarla, kafelərlə iş aparırlar. Cəbhəçilərin burada toplantılar keçirməsinə mani olun, imkan verməyin. Görün nə gündəsizsiz, görün nə gündəsizsiz. Qərargahı olmayan, maddi imkanları olmayan, üzvlərinin xeyrisi siyasi məhbus olan, sərbəst toplaşma azadlığı, media imkanları olmayan müxalifətin əlində bu şəkildə aciz qalmışsınız. İndi kafeləri, çayxanaları,
belə bizim üzümüzə bağlamağa hazırlaşırsınız. Nə dəyişəcək? Siz görürsünüz ki, bu zorakılığı artırdıqca nə sizin tərəfdarlarınız və sevənləriniz artmır, nə də müxalifəti dəstəkləyənlər azalmır. Əksinə, əziz həmvətənlər, hökumət üçün də bir sirri açın, siz də bunu bilin müsbət mənada. Tam məsuliyyətlə deyirəm ki, bizim ən çox təşkilatımıza yeni üzvlərin qəbul edilməsi təşkilatımızın ən çox hədəfdə olduğu dövrə təsadüf edir. Bax, burada indi minlərlə cəbhəçilər, onlar şahiddirlər mənə. Bizim ən çox yeni üzvlər, bizim təbii ki, veteran üzvlərimiz çoxdur. Amma yeni üzvlər böyük bir dalğa bizim təşkilatımıza gəlib. 2011, 2012, 2013-cü illərdə bu hansı zaman idi? Xalq cəbhəsi meydanlarda idi. Həbslərin sayı hesabı yox idi. Yadınıza salıram, o zaman həmin o inzibati həbsləri 15 sutkadan 60-a qaldırdılar. O zaman həmin bu cərmələri 15-20, uzağı 50 manatdan qaldırdılar. 500, 1000 manat, hətta 3000, 5000 manata qədər cərmələrin sərhədlərini qaldırıblar. Məhz o zaman biz demək olar ki, hər gün meydanlardaydıq. Onlarla aksiya keçirirdik və bizim sıralarımız çox ciddi şəkildə artmışdı. Və indi son 3 ildə, 2016-cı ildən sonra partiyamıza qarşı çox böyük baskılar gəlib. Siyasi məhbuslarımız əslində 2014-cü ildən başlayaraq həbslər başlayıb, indi onların 5 ili tamam olur. Amma 2016-cı ildən yüzlərlə adamın həbs olunması, minlərlə adamın polis idarələrinə çağırılması başlandı. Yüzlərlə cəbhəçi işdən çıxarıldı və baxın, xüsusən də bu il bu öz pik həddinə çatdı. Və görün partiyaya nə qədər insan gəlir. Bilirsiniz bu nə deməkdir? Azərbaycan xalqı artıq bu hökumətlə bağlı yaxşı heç bir gözləntisi yoxdur. Azərbaycan xalqı dəyişiklik istəyir. Azərbaycan xalqı məhz mübarizə aparan müxalifət axtarır. Ona görə də əvvəllər bizə deyirdilər, yadınızda var indi sizin də. Yox, biz elə siyasət aparın ki, üzvlərimiz təhlükəsiz olsun. Əsas məsələ budur. Təhlükə olmayan partiyaya insanlar üz tutacaqlar. Onlarla həmin o təhlükə olmayan partiyalar var. Heç varlığından millətin xəbəri yoxdur. Təhlükə yoxdur, amma fəaliyyət də yoxdur. Mübarizə də yoxdur. Nəyi müxalifət partiyasıdır və insanlar ora niyə üz tutsunlar ki? Amma təhlükə də var, amma həqiqət var, mübarizə var. Həm də həqiqət və mübarizə olduğu üçün perspektiv var. İnsanlar o özlərində təpəri tapırlar. Gəlirlər bu ön cəbhədə olan təşkilata üzv olurlar. İndi görün çarəsizlikdən nəyə üz tutublar. Yerləri qadağan eləyirlər ki, biz o adamlarla görüşlər keçirdik, toplu qəbullarla bağlı şəkillər təqdim eləyə bilməyək. Görün nə aciz durumdasınız. Yəni bilirlər ki, onların qəbul olunmağının qarşısını ala bilməyəcəklər. Heç bir hərbə zorba, heç bir repressiya, hədələr insanlarımızı durdura bilmir. Mən bu barədə danışmışam. Bizim millətimiz çox cəsur millətdir. Özü bu prosesdə olmayan adamlardır bu milləti qaralayanlar. Mən dəfələrlə demişəm, onun təkrarının ziyanı yoxdur. 20 yanvarın müəllifi olan millət, 18 gün bütün dünyada oturaq mitingə müəlliflik etmiş millət, dünyada ən azı bir il ilin xalqı olmuş millət, on minlərlə o övladı döyüşə, torpaqların müdafiəsinə könüllü getmiş və minlərlə könüllü şəhid olmuş bir milləti heç kim qorxaq saya bilməz və o millətin təpəri var, cəsarəti var. İndi ola bilsin ki, özünü realizə eləmək üçün tam o məqamı hələ tuta bilməyib. O məqam yetişir. Əli Əhmədovları təşvişə salan da odur. Onlar da hiss edirlər ki, o məqam yetişir artıq. Millət hardasa o siqnalı gözləyir. Günün birində hamılıqla hiss eləyəcəklər ki, artıq zaman o zamandır. Gün o gündür. Meydanlarda olmaq günüdür. Haqqa dayaq olmaq günüdür. Zülmə son demək günüdür. Və onun qorxusudur ki, indi bu adamları bu cür sarıb və belə bir vaxtda ki, düşmən gəlib işğal olunmuş torpaqlarda meydan sulayır, özə bütün mənalarda, təkcə bu gün orada keçirilən mitinqdən söhbət getmir. Ərazilərimiz məskunlaşdırılır, yollar çəkilir, istirahət mərkəzləri tikilir, ölkə həmin ərazilərdəki faydalı qazıntılar vəhşicəsinə dağıdılır, istismar edilir. Beynəlxalq səviyyədə işğala haqq qazandırmaq üçün böyük PR işləri görülür. Bütün dünya erməniləri səfərbər edilir. Azərbaycan hakimiyyəti bunun qabağına iş qoymaq əvəzinə ancaq bir dərdi var. Müxalifətlə mübarizəyə necə səfərbərliyi həyata keçirsin? Yeri gəlmişsən, deyir ki, birləşmək lazımdır. Ayrılıblar, belə çıxır ki. Yoxsa 748 minlik yapbəs eləmir. Aha, baxın bunların yalanına baxın. Əziz həmvətənlər,
Deyirlər ki, müxalifət bir ovuc adamdır. Bir ara bütün əndazələri aşmışdılar. Hətta o mitingə gələn adamları da öz aləmlərində aşağılayırdılar. Televiziyalarında təbliğ aparırdılar ki, heç bir müxalifət partiyası yoxdur, AXCP də yoxdur, Milli Şura da yoxdur, Əli Kərimlinin qohum əqrəbəsi də mitinglərə gələr. Gülürdü sizə buna, yadınızdadır. Yaxşı, bir qrup adamdırsa, özü də bu xalq cəbhəsində güya öz aləminizdə axı bizdən almışsınız da, xalq cəbhəsinin sədri də var da, Razi Nurullayevi özünüzə sədr də seçmişsiniz. Və bütün bundan sonra 748 min nəfərlik deyə yapınız var. Nə təşvişdir bu? Bu olmayan müxalifətin qabağında bu qərargahı partladılmış, qıfıllanmış, qaynaq edilmiş, üzvləri dərbədər salınmış müxalifətin qabağında bu nə təşvişdir, bu nə qorxudur? Deməli, təkcə müxalifət məsələsi deyil, xalqdan qorxursunuz. Xalqın sizə qarşı olduğunu görürsünüz. Baxın, internetdə keçirilən bütün sorğularda xalqımızın 90%-dən üzərəsi bu hökumətə inanmır. 90%-dən üzərəsi hər cür sualları dəyişdirin, qoyun, hökumətə qarşıdır. Və onu nəhayət anlayıblar. Əslində, bu anlamaqları pis deyil. Qoy anlasınlar ki, millətimizin 90%-dən artığı bu hakimiyyətə qarşıdır və ona görə də millətimiz bir yolunu tapacaq, o iradə bir gün Azərbaycanda hakim olacaq.